2-2 hesabıyla başlayan görüşte Kurban Kurbanov Xatınıza 8 gol vurmuştu. Həmin oyuna qəhrəman olmuştu. Vaxtıyla Montenegro Serbiya ile eyni. Neftçi demək olar ki, heyətini xeyli yeniləyib. Komanda əsasən gənc futbolçulardan təşkil olunub. Ancaq bu gənclər ilk oyunda heç pis təsir bağışlamadılar. Montenegro bildiyiniz kimi uzun müddətdir ki, zədəlidir. Komandaya kömək edə bilmir. Bu da kifayət qədər böyük itkidir Neftçi üçün. Küncdən zərbə ancaq Mladas müdafiəçiləri topu geri qaytardı. Dəstəsində də bir müddət oynadı. Qaziantep Büyükşehir Belediye Spor Klubunda və sonra Neftçi transfer oldu bu futbolçu. Solcadan qapı qarşısında daha bir ötürmə və top müdafiəçiləri deyərək meydandan çıxdı. Amma Neftçi Podgoritsada qələbə qazana bilər. Yəni buna qadirdir komandamız. Təbii ki, müdafiədə diqqətli olmaq lazımdır. İlk oyundakı səhvlərə yol vermək olmaz. İndi qapı qarşısında ötürmə və Meli top oyuna daxil edir. Komanda yoldaşlarının boş mövqeyə çıxmasını gözləyir Neftçinin futbolçusu. Qədər sol cana tərəfə ötürülür. Samir Mənsimov geriyə qaytardı, ötürməsi dəqiq alınmır. Samir Mənsimov da Neftçinin gənc futbolçularından biri. Qapı qarşısında daha bir ötürmə. Neftçi müdafiəçiləri topu geri qaytarırlar və indi Neftçinin sürətli əks hücumu alına bilər və qayda pozulur və sürətli hücumun qarşısını aldığı üçün hətta rəqib futbolçuları bəzi futbolçuları zədəlidir. Komandanın liderlərinin olanı Brasiliyalı Flavinho zədəlidir və o heyətə qayıtdıqdan sonra təbii ki Neftçini gücləndirmiş olacaq bu arada. Mladas komandasının sol üstü öz səfərdə vurulan qol hesabına növbəti mərhələyə vəsiyyə qazana bildi. Samir Mənsimov sağ canlı topa yerləndi. Samir Mənsimov cəmiyyət açısından daxil ola bilər. Mənsimov topu bir qədər geriyə qaytarır. Ruslan Qurbanov çox güclü Sevilla ilə üzləşməli oldu. Gəlin bu standart vəziyyəti izləyək və daha sonra həmin oyun haqqında sizə məlumat verəcəm. Qapı qarşısı ötürmə nəvi standart. Öz meydanda 1-6 hesabı ilə uduzmuşdu. Mladas səfərdə isə 0-3 hesabı ilə məlub oldu. Ümumilikdə 1-9 hesabı ilə İspanya klubundan 3-cü. Elvin Bədəlov top solcana ötürülür. Və qayda pozulur. Cərmə zərbəsində Neftçi futbolçuları yerinə yetirəcəklər. Şu iqatda sağ cana keçir və indi sol canaqda Samir Mənsimova qarşı Nila Şıradula iki qaydan pozdu. Neftçi futbolçuları cərmə zərbəsində yerinə yetirdilər. Qapı qarşısına ötürməkdir bu hər halda, amma kim topa çıxsın. Neftçi futbolçuları topu təhlükəli zonadan çıxarda bilirlər. Kauev. Yenidən Kauev komanda əlbəttə ki dəvət olmayıb. Çünki Montenegro'da əsasən seçmə komandalar legioner futbolçuları çıxış edir. Yeni çempionatda oynayan az az futbolçular milli komandanın heyətinə cəlb olunmalı. Mladas da isə vaxtı ilə bir qədər geri ötürdü topu və sol canata Neftçinin hücumu davam edir. Samir Mənsimov. Rəhman Ac geri ötürdü topu. Sol canatdan Neftçinin hücumu təhlükəli alına bilər. Samir Mənsimov. Qapı qarşısı ötürmə. Bu ötürməyə təəssüf ki, heç kim. Bu səbəbdən də bu hücum nəticəsiz qaldı. Amma yaxşı düşünülmüş bir kombinasiya idi. Yaxşı düşünülmüş bir hücum idi. Əlbəttə ki, ola bilsin ki, hələ futbolçular arasında anlaşma istənilən səviyyədə deyil. Çünki qeyd etdiyim kimi Neftçi komandasının əks. Braziliyalı Ayrton Ferreira. Fluminense klubundan cariyə götürülüb bu oyunçu, o da gənc bir oyunçudur. Bildi Neftçi futbolçuları, amma Mladas'tan hücuma davam edir. Igomanovic birinci oyunda da məhz Baksarayında keçirilən görüşdə də mərkəz müdafiəmə olar, həm də kapitan sarısını daşıyır bu futbolçu. Ona görə də bugün bacardığını etməli meydanda. Samir Mənsimov bir qədər riski oynamışdı. Agil Məmməciyev. İrəliyə ötürmə, təhlükəli alına bilərdi bu hücumda, amma yenə də. Təəssüf ki, Samir Məki Neftçi heyətində ən yaxşılardan biri sayma olar bu futbolçunu. Çox yaxşı, həm texniki cəhətdən təsir bağışlayır, həm də ötürmələri çox yaxşı alınır. Rəhmana Elvin Bədəlov. Yenə Bədəlov. Djurišić, 86 Marko Stepanović və 24 Ivan Vukovic komanda baş məşqçisi Nikola
Arakoyevic'te. Birinci sırada defalarla bu akta kaydettim. Çünkü Nefçi futbolcular Mens Bele gollar bırakmışlar da indiyse. Samir Mensimo kapıya zarba vurma lazımdı ama top kapıdan geçmiyor. Son anda müdafiyeci Kamandası. Elvin Bedalov. Kapçı Agil Memmelov. Samir Mensimov topu geri kaytardı. İleri ötürme. Gayda bozulmuyor. Vanta top Nefçin futbolcularında. Aras Abdullayev. Cel meydan açısından tehlikeli ötürme. Nefçin hücumu devam ediyor. Kapı karşısında ötürme ve gol! Ancak hakim diye sen oyundan kenar ve... Aras'ın kapı karşısına ötürmesi. Başta kapıya zarba top. Muadis Kamalas'ın futbolcusuna direkt geri kayıttı. Hücumsa devam edip istediği golü veya golları vurabilir. Kaue. Kaue topladı. Kaue topu Zolcan'a götürdü. Ve gayda bozulur. Samir Mensimov'a karşı çoğulluk. Umuyup top. Meydan sahiplerinde daha ki buna yürüdü. Oyunu saklamadı. Agil topu oyuna daxil etdi. Eşan Abdullayev irəliyə götürür topu. Kaue. Ruslan Qurbanov xeyli geriyə çəkildi topu qəbul etmək üçün. Oyunda hələ ki hesab açılmayıb və bu hesab ümumiyyətlə Nefçini qane etmir. Nefçi qələbə qazanmaq lazımdır. Səfərə qarşılaşmasında və indi komandamızın sürətli hücumu reallaşa bilər. Torzada səbəbindən bugün meydana çıxa bilmir. Beləliklə, Azarviç meydandadır. 94 nömrəli futbolçu. Nefçi isə hücumlarını davam etdirir. Yenidən qayda pozulur. Yenidən Əmir Qudu oynayır. Yenidən Samir Mənsimova qarşı qaydan pozulur. Bu müdafiəçi Kaue. Ruslan Qurbanov topurunu. Bu üçün yaxşı keçir. Ruslan Qurbanov mərkəzə doğru gedir. Gəl meydan çasına əla ötürmə verir. Müdafiəçilər belə bir ötürmə gözləmirdilər Ruslanla. Ruslan qapıya zərbə və top. Az qala. 2. Və müdafiəçilərimiz topu cəlmədə açısından uzaqlaşdırırlar. Nefçinin əks hücumu. Qayda pozulmamışdı. Və bu hücumu da qolla başa vurmaqlar. Top irəliyə ötürülür. Eşan Abdullayev cəlmədə açısından laq oldu. Topu qap... Araz Abdullayev tələsmir və Nefçinin niyyətində indi dəhşidi olacaq. 77.